son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azerbaycan Prezidenti İlham Əliyev Türkiye Prezidenti Recep Tayyip Erdoğan'a mektup gönderip. Redaktoras haber verir ki, dövlətimizin başçısı İzmirdə baş vermiş yüzlü zəlzələ nəticəsində insan tələfatı və dağıntılar barədə xəbərin onu olduqca kədərləndirdiyini bildirib. Prezident İlham Əliyev faciə ilə əlaqədar Prezident Recep Tayyip Erdoğan'a həlak olanların ailələrinə və yaxınlarına qardaş Türkiyə xalqına öz adından və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verib, yaralananlara və xəsarət alanlara şəfa diləyib. Zəlzələnin nəticələrinin tezliklə aradan qaldırılması üçün hər cürə yardımı göstərməyə hazır olduğunu bildirib. Artık demək olar ki, döyüşlərin axırıncı fazasıdır. Hesab edirəm ki, yaxın günlərdə döyüşlər bitəcək və qələbə bizim olacaq. Yeni Sabah xəbər verir ki, bu sözləri hərbi ekspert Əbuzər Əbilov Qarabağ azadlığı uğrunda gedən döyüşlərin hazırki vəziyyəti ilə bağlı danışarkən deyib. O, ordumuzun hər gün yeni əraziləri işğaldan azad etdiyini bildirib. Hər azad olunan ərazi strateji üstünlükdür. Əldə olan üstünlük sayəsində düşmən böyük itkilər verməyə məruz qalır və ordumuz Qarabağın daha da dərinliklərinə doğru irəliləyir. Bunu düşmən tərəfdə etiraf edir. Belə ki, dünən qondarma rejiminin rəhbəri Araik Arturyan öz xalqına vida müraciəti edib. Bu da onu göstərir ki, hazırda Azərbaycan ordusu Şuşa və Lasın istiqamətində hər şeyi öz nəzarətinə götürüb və düşməni mühasirəyə alıb. Düşmən artıq çıxılmaz vəziyyətə qalıb. Yaxın günlərdə müharibə qələbə ilə yekunlaşacaq və 30 illik həsrətə son qoyulacaq. Rusiyanın prezidenti Vladimir Putin Türkiyəli həmkarı Recep Tayyip Erdoğan'a İzmir şəhərində baş vermiş zəlzələ ilə bağlı başsağlığı verib. Yeni Sabah xəbər verir ki, bu barədə Kremlin mətbuat xidmətindən məlumat yayılıb. Putinin telegramında deyilir. İzmir vilayətində baş verən güclü zəlzələnin səbəb olduğu insan tələfatı və böyük dağıntılara görə dərin başsağlığımızı qəbul edir. Qurbanların ailələrinə və dostlarına təsəlli və dəstək sözlərimi, fəlakətdən zərər çəkənlərin hamısına tez bir zamanda sağalmaq diləyimi çatdırmağınızı xahiş edirəm. Otuz cəsəd bir tərəfli qaydada Ermənistan tərəfinə verildi. Ermənistan isə Azərbaycan hərbçilərinin meyitlərini toplamır və vermir. Baku WS ABS-dən xəbər verir ki, onu ötən gün Ermənistan tərəfindən ölkəmizin cəbhə xəttindən uzaqda yerləşən müxtəlif bölgələrində, o cümlədən Gəncə və digər şəhərlərində dinc əhaliyə qarşı törədilmiş cinayətlərin istintaqının ilkin nəticələrinə dair briefingdə baş prokuror Kamran Əliyev bildirib. Baş prokuror deyib ki, Ermənistan tərəfindən döyüşlərdə iştirak etmiş və bizdə olan cəsədlərin bir hissəsinin baxış zamanı onların başqa ölkələrin vətəndaşları olduğu müəyyən olunur. Eyni zamanda bizim əsirlər və meyitlərə qarşı dəhqiramiz davranış göstərildiyi üzə çıxır. Elə hallar olub ki, əsir götürülmüş Azərbaycanlı hərbçiləri yaxın məsafədən atəş açılaraq qətlə yetirilib. Belə faktlar mövcuddur. Tovuz döyüşləri zamanı qəhrəmancasına şəhid olmuş General Mayul Polat Həşimovun adı İstanbulda əbədiləşdiriləcək. Yeni Sabah xəbər verir ki, onun adı Şəhid Adil Doğan adına məktəbin kitabxanasına veriləcək. Layihə İstanbul Universitetində təhsil alan Azərbaycanlı tələbələrin yaratdığı İstanbul Universiteti Qardaşlıq və Həmrəlik Cəmiyyətinin üzvlərinin təşəbbüsü və Beykoz rayon rəhbərliyinin dəstəyi ilə reallaşıb. Kitabxananın açılışı noyabrın 9-una baş tutacaq. Xatırladaq ki, bir neçə gün əvvəl Türkiyənin Bursa vilayətində Polat Həşimovun adını daşıyan parkın açılışı olub. Rusiya prezidenti ilə qəti və açıq şəkildə razılığa gəldik ki, həmişə etibarlı dost və bir-birimizə dəstək olacağıq. Axaras xəbər verir ki, onu Belarus prezidenti Aleksandr Lukashenko deyib. Bugün bizim Rusiya və Belarus
Putin ve Lukashenko'nun başka dostumuz olmadığını bildirdik. Yadınızdadır, çoxdan demişdim ki, vaxt gələcək ki, Rusiya prezidenti və mən arxa-arxaya duracağım. Onda Rusiya Kiyevləri mənə gülmüşdü. Baş verdi, Lukashenko bildirib. Azərbaycan ordusunun Şuşanın həndəvərinə gedib çıxması və hətta bəzi iddialara görə şəhərin yaxın ətrafında möhkəllənməsi, Şuşa türməsində saxlanılan Dilqəm Əskərov və Şahbaz Quliyevin taliyi barədə çoxsaylı suallar yaradı. Görəsən onları Yerevana aparıblarmı, yoxsa hələ də Şuşada saxlanırlar? Beynəlxalq Qırmızı Xaç Komitəsinin onlardan xəbəri varmı? Sentyabrın 27-sindən sonra onlara baş çəkiblərmi? Yeni Sabahs xəbər verir ki, Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov bildirib ki, bir həftə öncə onu Beynəlxalq Qırmızı Xaç Komitəsinin yerli ofisindən çağırıblar. Təxminən bir həftə öncə çağırmışdılar, məktub da yazdım orada. Bildirdilər ki, tezliklə Xankəndi ofisimizin əməkdaşları atanıza baş çəkəcəklər. Fürsətdən istifadə edib soruşdum ki, atamı saxlama yeri dəyişdirilməyib ki, cavab verdilər ki, hələ də Şuşada saxlanırlar. Bugün yenə komitə ilə əlaqə saxlayaraq, Həşrər Atamgilin köçürülüb-köçürülmədiyi ilə maraqlandım. Bildirdilər ki, hələ də Şuşada saxlanılır. Amma təhlükəsizlik baxımından türmədə çıxarılıb yeraltı sığınacaqlarda saxlayırlar. Bildirdilər ki, hərbi əməliyyatlara görə hələlik Xankəndi ofisinin əməkdaşları atanızla görüşə bilmirlər. Amma ona ərzaq bağlaması çatdırılıb. Onların sözləri nə dərəcədə həqiqət əks etdirib-etdirmədiyini bilmirəm. Hər halda aldığım cavab budur. Ermənistanın Bərdəyə raketi hücumu nəticəsində həyatını itirən Tükəzban Mirzəliyevadan geriyə Kəmalə adında 22 günlük körpəsi qalıb. Üstəlik bu körpə İsmailovlar ailəsinin 5 illik həsrətindən sonra dünyaya göz açıb. Redaktoras xəbər verir ki, 25 yaşlı Tükəzban hadisə baş verən gün atası Çərkəz Mirzəliyevlə Bərdə rayon xəstəxanasına həkim müayinəsinə gedərkən ermənilərin raket hücumunun hədəfi olub. Hadisə yerində həyatını itirən Tükəzbanla atası Çələbillər kəndində yanaşı dəfn olunub. Tükəzbanın həyat yoldaşı Elsin İsmailov xanımının və qaynatasının ölümü xəbərini Tərtərdə cəbhə xəttində ikən aldığını və dərhal evə qayıtdığını bildirib. İsmailov əks hücumu əməliyyatları başlayan gün 27 sentyabr zəfəyə yola düşdüyünü, 8 oktyabrda qızı Kəmalənin dünyaya gəlişindən sonra isə evinə qayıtdığını deyib. Onun sözlərinə görə həyat yoldaşını yalnız bir gün görə bilib və yenidən zəfəyə qayıdıb. Şazbanla orta məktəbdə tanış olan Elsin 2 il nişanını qaldıqdan sonra 2015-ci ildə ailə qurublar. Uzun müddətdir uşağımız olmurdu. Ötən il bir süni mayalanma üçün Azərbaycandakı bütün xəstəxanaları gəzdik. Həyat yoldaşım hamilə qaldı və qızımız dünyaya gəldi. Çox sevinmişdik, 5 ildir bu anı gözləyirdik. İndi qızımız yetim böyüyəcək. Anasının qoxusunu doymadan itirdi. Onun nə günahı var? Anasında yadigar qalan yeganə fotosudur, deyə Elçin İsmailov bildirib. Qeyd edək ki, oktyabrın 28-də Ermənistanın Bərdəyə növbəti dəfə raket hücumu nəticəsində 21 dinc sakin həlak olub, 70 nəfər yaralanıb. Azərbaycanın Dağlıq Qarabağ regionunda özünü saxta prezident elan etmiş Arek Arturyan Dağlıq Qarabağ Ermənistan və bütün dünya əhalilərinə müraciət edib. Azərbaycan ordusunun Şuşanın 5 kilometrliyində olduğunu etiraf edib. Hamını köməyə çağırıb. Şuşanı tutan bütün Dağlıq Qarabağa sahibdir açıqlayıb. 1992-ci ildə necə Şuşanı işğal etdiklərində lovqa-lovqa danışıb və bu günün də Şuşada qələbənin onların olacağına və bununla da müharibənin dönüş başlayacağını bildirib. Mən başqa cür düşünürəm. Bu adam arvadını və 3 uşağını Dağlıq Qarabağdan soxdan çıxarıb. İndi Şuşanın kilsəsində bu müraciəti yayıb. Məqsəd Şuşadan Ermənistana qaçmaqdır. Çünki Xankəndiyə qayıtsa, hökmən əsir götürüləcək. Bu adam Azərbaycan məhkəməsi baxacaq və bu sayda insanın qırığına səbəb olmuş yaramaz layiqli cəzasını alacaq. Azərbaycan ordusu istənilən yolla bu cinayətkarın Ermənistana qaçmasına yol verməməlidir. Düzdür, minlərlə övladını, ərlərini itirmiş ermənilər onun Ermənistanda da yaşamasını mümkünsüz edəcəklər. Haqq ədalət zəfər çalması üçün
Belə bir məhkəmə Paşinyan və keçmişdə Dağlıq Qarabağda özlərini prezident elan etmiş Koçaryan və Sarkisyan üzərində də qurulmalıdır, deyə Rasil Quliyev qeyd edib.